Sədərək rayonunda sursat partlayışı nəticəsində 2 nəfər həlak olub. Bu barədə Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Mina Təmizləmə Agentliyinin birgə məlumatında deyilir. Belə ki, Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Qarağac kəndi ərazisində Ermənistan tərəfindən vaxtilə atılmış hərbi sursatın partlaması nəticəsində 1951-ci il təvəllüdlü Rızayev Vilayət Həsənoğlu və 1970-ci il təvəllüdlü Əliyev Adəm Həsənoğlu həlak olub. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, müvafiq ekspertiziyalar təyin olunmaqla zəruri prosessual hərəkətlər icra olunub. Faktla bağlı Sədərək rayon prokurorluğunda araşdırma aparılır.